Salamlar, saygılar, aziz, hürmetli izleyenler, her vaxtınız xeyir olsun. Bu yeni ildə bir yeni bir program, hürmetli Düşdür Çehriqanı bəy ki, lazım deyil mən sizə tanıtdıram. Elimizə, dilimizə qayğı keş olan, hər nəyini fəda edən bu həm milli hərəkətə onunla bircə bir diyalog aparırıq. Bu diyalogda müxtəlif mövzulara toxunacağıq. O cümlədən məhbuslarımız haqqında, yeni ilin haqqında və yeni ildə baş verən hadisələrdə və dilimizə, onların hərəkətimizə olan məsələlər haqqında sözlər danışacağıq. Bu, hətta qəşqailərdən də söz açacağıq. Niyə ki, qəşqailər də eli, dili bizim soydan, kökdən olan insanlardılar ki, həmişə cənubda və o körpəzdə olan olaylarda bunların həmişə nəqşi olubdu. Birinci dünya müharibəsində İngilisin qabağında dayanıblar, şah rejiminin ordusunun qabağında müqavimət ediblər, bir cəbhə açıbdılar. Onun üçün biz həmişə onları diqqət mərkəzimizdə saxlamışıq. Ay Düşdür Çehriqanını da həmişə mən eşitdiyimə görə və mən danışdığım əsasda ərz edirəm ki, onların məsələsini elə Azərbaycanın məsələsi bilib və Azərbaycanın mövzusu kimi ondan danışacaq. Mən sizin yeni ilinizi təbrik edirəm. Millətimə, xalqıma bu bayramı, miladi ilin bayramını və İsa Məsihin ki, sülh və bərabərlik və insanlıq peyğəmbəridir. O peyğəmbərin də ümmətlərinə öz sayğılarımızı, öz sevgilərimizi çatdırırıq. Ay Düşdür Çehriqanı bəy, xoş gəlibsiniz bizim bu proqrama. Siz həmişə bizi fəxrlə deyə bilirəm ki, fəxrimizsiz, İftiharımızsız, bu elimizin, dilimizin qayğısında durubsuz, əməklər veribsiz. Bu millətimizdən bir salamlaşın, bu yeni illərini təbrik buyurun. Ondan sonra sorğumuza, suallarımıza keçək. Təbrik görəvimizdir, vəzifəmizdir. Əziz və möhtərəm Əli bəy, çəkirirəm dəvətiniz üçün. Həm sizə salam olsun, həm də sizin tibiniz vasitəsilə məzlum, amma başuca və böyük millətimizə salam olsun. Və mən də öz növbəmdə həm yeni miladi ili, həm də 2 gün öncə dünya Azərbaycanlıları, həm rəylik günü, dayanışma günü idi. Bunların hamısını millətimizə təbrik edirəm. Yenə bunları lazım gəlirsə, danışığımızda biraz daha geniş toxunarıq. Buyurun elə bu yeni ilimizdən başlayın. Bütün yeni il şənlik gətirib, bayram gətirib bizim cəmiyyətə, xüsusilə Şumalı Azərbaycandakı orada bunu bayram tuturlar və bayram kimi keçirirlər. Xahiş edirəm elə bu yeni il mövzusunda və yeni ildə nələr baş veribdi, ən önəmli mövzulardan, Qarabağımızın azadlığından, millətimizin o durumundan, ondan sonra necə başı uca bu mövzulardan çıxıbdı Azərbaycan Respublikamız, Azərbaycan Prezidentimiz, Azərbaycan dövlətçiliyimiz, Azərbaycan bayrağından. Xahiş edirəm, bunlardan da söz açın. Elə bunlarla başlayın. Təbii ki, təbii ki. O hesabla dəfələr demişdim, Azərbaycanımızın hər yerdə yaşayırlar 50 milyon Azərbaycanlının. Nə yazıq ki, 30 il idi, 29 il idi, 28 il idi, başı qınında idi, başını qaldıranmırdı. Şükür olsun. Həm bu böyük hərəkətə, böyük zəfərə komandanlıq eləyənlərə
teşekkürümüzü bildiririk. Sağ olsunlar, var olsunlar. Hem de 3000 şehidimizin ruhu şad olsun. Dev dev, tepe tepe, dal dal insanlardılar. Nedir defeler dostlarımız deyipler. Ben de demişim, yiğit can verir, millet yaşasın. Yiğit kan verir, yurt, vatan yaşasın. Bunlar bunu gerçeğe çevirdiler. Bu herhalde bir savalan dağı olan kahraman şehitlerimiz vatan ve millet uğruna gittiler. Azerbaycanlının başı kınında olmasın diye. Göğsünü, sinesin kabağa verebilsin gururla, başın kaldırabilsin diye gittiler canların ve kanların vatan uğrunda. 44 günlük vatan muharebesinde, vatan savaşında verdiler ve bugün Azerbaycanlının hem hakimiyetinin başında duranlar, devletinin başında duranlar, devletçiliğini koruyanlar, hem de tek Azerbaycan milletinin ferdileri gurur duyurlar. Bu isara göre, bu fedakarlığa göre, bu gurura göre hamısı mutludular ve menevi cüzleri yüksek seviyededir. Herhalde bunu siz bilirsiniz. Bu size bu büyük zefer, tişrar tişrar diyelim. Büyük zefer sizlere mübarek olsun. Bilirsiniz bu yeni il, Ali Bey'in dediği kimi de yeni miladi il başlayıp günleri belki ayın işisidir zannedirəm. Ola bilsin bizim programımız bir iki günün içinde yayılsın. Xidmətçilər deyim ki sabah yayınlanmağa düşdü. Bəli, sabahları ehtimalı ayın üçündə yayılacaqdır. Mən bu yeni miladi ildə Həzrəti İsa'nın xidməti bərz eləyim, rəsulluq yaptığı, peyğəmbərlik etdiyi, bu gözəl Əli bəyin dediyi kimi sülh və səfa dininin xidməti bərz eləyim, onların peyğəmbərinin milad günüdür. Milad günü, yəni elə bu günlərdə olur milad günü. Bu yeni miladi ili bütün dünya ictimaiyyətinə, dünya kamuoyuna, özəlliklə məzlum Azərbaycan millətinə ürəkdən təbrik edirəm. Umuram ki, bu yeni ildə dərdləriniz azalsın, ağrılarınız, sancılarınız azalsın. Sizə bir sülh, səfa, bolluq, hüzur ili olsun bu yeni il. Umuram ki, hər bir Azərbaycanlının bu yeni ildə hər şey istədiyi kimi olsun. Bəlkə də olmayacaq, düşmənlər hər tərəfdən bizi uşatmaya salıb, mühasirəyə salıb. Amma biz diləyimizi, arzumuzu, duamızı, təmənnimizi eləyək. Umuram ki, bu yeni ildə Azərbaycanlıların hər şey gönlüncə, könlüncə olsun. Hər halda, əzizlər, bir şey, bir mühüm məsələni unutmamalıyıq. O vətən və millət uğrunda tutulan və həbsdə olan əzizlərimizdir. Mən bunların bəlkə də hamısının adını yaza bilməmişəm. Onlar da məni bağışlarlar. Amma bir iddiası ki, illər boyudur, ailələri həsrətdədir, ailələri özləmdədir, uşaqları babasızdır, ailə orta dirəksizdir, başsızdır, bunlar zindandadırlar. Neden zindandadılar? Bunların cürmü nədir? Bunlar vətənlərinin və millətlərinin ən ibtidai və ilkin haqlarını tələb ediblər, istəyiblər. Bunlar vətənlərinin və millətlərinin Azərbaycanın və onda yaşayan 35 milyon və İranda yaşayan 40 milyondan çox türkün ən ibtidai insani və milli haqlarını tələb ediblər, istəyiblər. Və bu uğurda barışçıl, peaceful, sülhamiz mücadilə ediblər. Aya, bunlar əllərinə daş aldılar, bunlar əllərinə bıçaq aldılar, bunlar əllərinə xəncər aldılar, bunlar əllərinə zopa dəyənək aldılar. Yox, bunların iki silahı var. Birisi dilləridir ki, bütün sülhamiz mühürlərdə, peaceful, barışçıl mətləblər danışır. Bir də qələmləridir. Bu qədər. Nə istədilər bunlar? İranın anayasasında olan haqlarını istəyirlər və İranın təəhüd etdiyi Cenevdə və New York'da, Birləşmiş Millətlərdə təəhüd etdiyi insani və milli haqlarını istəyiblər. Barışçıl yollarla bunları tutarlar, bunlara 15 zindan verərlər. Utanmırsınız ey İranın hakimiyyəti, ey Fars, şövenist mulla rejimi, rasist mulla rejimi, utanmırsınız. Neynədirlər bunlar? Abbas lisanilər,
hangi gayri kanuni xilaf işe mürtəkib olubdu? Ərza bəy Fərşi, Ruzbeh bəy Piri, Əfşar bəy Muhib, Aslan bəy Sultani, Babək bəy Kiyomərsi, Pərviz bəy Siyabi, Əkbər bəy Nəimi və başqaları. Bağışlayın ki, əgər unutsam bəzi əzizlərimizin adını. Bunlar neyini iplər? Tamam, bunlara İran adlanan coğrafiyaya hakim olan faşist və sömürgəçi bir hakimiyyət təbii ki, rəhm eləməyəcək. Çünki Azərbaycanı sömürürlər. Mən burada baxınız, bəlkə də göstərəməyəcəyim, amma açıram burada hangi sitədən bunları mən sevələmişəm? Tabuna sitəsindən. Kiminkidir? Möhsün Rizayinkidir. Möhsün Rizayi kimdir? Əski Sipahın birinci fərmandehi komandanı. Və indi rəisi prezidentin, sözdə İran prezidentinin ekonomik və iqtisadi müavinidir. Onun təsmisi nələr yayır Təbriz haqqında? Evet, bir dəqiqə xidmətizə mən bunu açdım və gedirəm, 3-4 seyv eləmişəm. Təbriz nə vəziyyətdədir? Azərbaycan nə gündədir? Təbriz əyək bu gündədir? Mədaris-i Şəhristan-ı Təbriz şənbə tətil əsdir. Baxınız, mədarisi yazır ki, idari kulli amuzcu pərverişi Azərbaycanı şərqi va ittila başlur ittilayı yaz tətili mədaris şəhristan Təbriz dər ruz şənbə xəbərdad. Nə üçün? Baxınız, bir səhət oxuyacağım. Be quzarışı tabinaş beynəqlə isna dərin ittilayı amədə ki, be illət əfzayiş qilzət alayəndəhay cəddi və şərait nasalim bəray təmami qrupa. Buyurun. Bu bir, yani Məzlun Təbriz, bu dizel, gazoil, İsfahan'da yanan, Tehran'da yanan gazdı. Ama Təbriz'de yanan gazoil ve dizeldi. Mazottu. Mazottu be. Kara yağdı. Muhtelif adlarla, elə deyirlər Amerika'da, Avrupa'da, İran'da düz deyil. İran'da mazot da olur. Burada dizel deyirlər bunu. Hər halda, bax, ondan sonra yazır ki, xidməti vərz eləyim, məsrəfi, budur bax, bu da tabunaşdır. Elə fasc oxuyuram. Məsrəfi zud həngam mazot dər nirugahay Təbriz, sakinan Təbriz bə aludacı həva etiraz kərdən. Bu da baxa bilərsiniz. Bizim Quzeydən də baxanlar var, ay düşdü. Xahiş edirəm, fəsləri də tərcümə eləyin. Ya deyirsiniz, mən xidmətinizdə var. Bunun tərcüməsi xülasə olaraq bir olur ki, Təbrizimiz, bilmirəm, dizel deyilsiniz, qazoil deyilsiz, Əziz Bey dediği kimi mazot deyilsiniz. Azərbaycanda qarayaq deyirlər. Qarayaq, orada bir yaq ilə. Qazoil, dizel ayrıdır. Onlar bu qarayaqdır. Ki bunu heç nəyə zad eləmirlər. Fəqət elə o kürələrdə zadda, o kürələrində zadında yandırardılar. Amma indi Təbrizin nirugahlarında, yəni o bərq istansiyalarında mazotdan istifadə edirlər. O qara yağdan istifadə edirlər və bu qara yağın tüstüsü siz bilirsiniz. Bir dənə zat işıq istansiyasının həcmində yanan zat gör nə qədərdirsə bir dənə şəhrin havasına aludə edir. Bəli. Əslən tapşırırlar ki, mən bunun türkçəsində xidmət zərz edeyim. İranın belə prezidentə və onun müavinlərinə bağlı olan xəbər ajansları, xəbər sitələri və saytları yazır ki, dalbadal ha, hər gün yazır ki, Təbrizdə əslən eşiyə çıxmaq böyük təhlükəli bir işdir. Yəni, nə olub? Təbrizdə Əli bəyin dediyi kimi, qara yağ, yadıma düşdü, Təbrizdən buna biz qara nəft də deyərdik. Qara nəft, ya qara yağ. Bəzi ayrı adlar da olur Avropada, Amerikada, hala öz bölgəmizdə belə deyirlər. Bunlar yandırılır. Şirazda, bu fabrikalarda yandırılan nədir? Xalis qazdır, təmiz, doğal qazdır. İsfahanda yandırılan bu fabrikalarda, nirugahlarda, bəqt hold eləyən mərkəzlərdə xalis təbii və doğal qazdır.
Ve Tehran'da ben okudum, yazmış Tehran'da havada falan problem yoktu. Buna göre ki Tehran'ın bütün nirugahları, bütün elektrisite, elektrik, berk, tol deliyen fabrikaları hamısı gazdan işleyirler. Ne olup be siz bu şehirlerde hamısı gazdan işliyor ama Tebriz'de kara nef, kara yağ ve mazot istifade ediyor. İcazı veririz. Bir tane bir kelime, bir söz arz edeyim. Buyurun. Bir söz, aziz hürmetli tamaşaçılar, izleyenler. Bunu xidmətinizə ərz eləməliyəm ki, İranın təhlükəsiz orqanlarının əmri əsasında, yəni Şurayı Əmniyyəti Milli bunu təsvir eləyibdi ki, heç bir işıq istansiyaları haqqı yoxdur ki, qara həmin mazotdan ya qara yağdan istifadə etsinlər. Amma bunu necə ki ayə düşdü Çehriqani bəy buyurdular. Təbrizdə bunu istifadə edirlər. Çox maraqlıdır. İstifadə edirlər və hava o vəziyyəti ki ayə düşdür buyurdular. Və İran radioları və İran orqanları da bunu cad elədilər, dedilər. Çox üzr istəyirəm ayə düşdür. Buyurun, buyurun. Hə. Ona əsasən cad olubdur. İndi bizim havamız çox çirkinləşibdir və təəssüflə biz eləyə bilmirik. Biz salim havadan istifadə edək. Bizim millətimiz, xalqımız belə əzablara məruz qalıbdılar. Buyurun ağay düşdür, söz Ali siz. Bey, bu günləri sizin sözlərinizin gözəl bu açıqlamanızın təşbirində ayrı bir xəbərdə oxudum. Cidden diskindim mən yani. Bilmədim donum, bilmədim durum, bilmədim ağlayım, bilmədim mən neyiniyim. Yazıb ki Təbrizdə ciyər kanseri, ağ ciyər kanseri qovğa edir. Yani heç bir böyük şəhərdə bu qədər ağ ciyər kanseri yoxdur. Ağ ciyərlə nə dedim, bu cür kanser tutular. Buna görə ki, xərçəng xəstəliyi. Bəli, xərçəng elədir. Kuzeyimizdə xərçəng deyirlər, güneyimizdə sərətan deyirlər. Hər halda bilənmələr səviyyədə kanser deyirlər. Bəli, ağ ciyər kanseri. Ağ ciyər kanserini olaraq tutarlar ki, təmiz hava soluna bilməyələr. Təmiz hava istinşaq eləyə bilmələr. Azərbaycanımızı məhv edirlər. Azərbaycanımızın beyni olan, gözü olan, başı olan Təbrizdə məhv edirlər. Tək bu deyil ki, ey böyük millət, sakit qalmayacaqsan. Yəni, babalarımız deyiblər. Babalarımız dəfələr tapşırıblar deyiblər. Bir gün şərəflə yaşamaq 40 il alçaqca şərəfsiz yaşamaqdan üstündür, başdır. Bir gün şərəflə, qururla yaşamaq 40 il alçaqca, əskikcə, şərəfsizcə, köləcə, qulca yaşamaqdan üstündür. Amandır. Hər şeyi qəbul eləməyək. Bu köləlikdir. Bu köləlikdir. Nədən Tehranda mazot, qara yağ, qara nəf işlənmir? Tehran 2-5 Təbrizcədir. Nədən İsfahanda mazot, qara yağ, qara nəf işlənmir? Nədən Şirazda bu işlənmir? Nədən Şirazda, İsfahanda, Məşhəddə və Tehranda ağciyər kanseri qovğa eləmir, aşıb daşmır? Əlbəttə, Təbrizdə qurumu gölüm qurut, milyardlar ton duz qalsın orada və ya şəkillərə baxın lütfən. Biz də elə sizin baxdığınız sitələrə baxırıq. Biz də rejimin, İran hakimiyyətinin öz saytlarından, sitələrindən baxırıq. Təbrizi duman bürüyübdir. Bir tərəfdən Urmunu, Təbrizi, duz küləkləri bürüyür. Bir tərəfdən də qara nəf, qara yağ, mazotunu qəqqara tüssüsü. Bu insanları neynər? Yatırır ciyərlərinə. İnsan məcburdur istinşaq eləyə. İnsan məcburdur nəfəs çəkə. İmkanı yoxdur nəfəs çəkməyə. Çəkir hangi nəfəsi? O nəfəs ki, mikrobla, bakteri ilə, səmm ilə, zəhər ilə doludur. Bu istirə Azərbaycanı məhv eləyə, yox eləyə. Durmamaq, oturmamalıyıq, baxmamalıyıq. Ay, ay, düşdür. Xidmətçə ərz eləyim ki, Təbrizin deputatları, nümayəndi məclisləri məclisdə etiraz edibdilər. Etiraz edibdilər
Vəli təəssüflə hələ də ki hələdir bu biz bu verilişi aparırıq. Heç cürə buna reaksiya hakimiyyət göstərməyib. Nə ustandar, yəni icra hakimi, Təbrizin icra hakimi, nə də dövləti orqanlar buna heç reaksiya verməyibdilər. İstədim bunu xidmətçə ərz eləyəm və millətimiz bunu bilsin ki, təəssüflə hakimiyyət elə bir bizi soyqırıma məruz qoymaq üçün çalışır. Ay düşdür, bir dənə də mövzu varımızdır. Bizim Cətsaranda qəşqayiləri köçürdürlər və problemlərin həqiqətən orada da türklərə həcmələrə yerindən, yurdundan köçürtməcə və dövlət orqanlar təəssüflə hətta bunların maşınlarını hücum eləyiblər və bunların maşınlarını əzibdilər, aradan aparıblar. 6 dənə Neysan maşınlarını mənim eşitdiyim xəbərlərə əsasən əslən dövləti məmurlar bunu əzib aradan aparıblar. İndi xahiş edirəm, bu haqda da Azərbaycanın milli hərəkəti necə düşünür, necə bunları müdafiə edir, necə o cür ki buyurduz Qaşqayilərin problemi bizim problemimizdir. Azərbaycanın milli hərəkətinin problemidir. Xahiş edirəm bu haqda da öz fikrinizi buyurun. Təşəkkür edirəm bu önəmli sualı mövzunu mətrəh eləmək üçün. Əli bəy dediyiniz kimi də Qaşqayilər, baxınız, günləri məsələn bizim Muğan tərəfində xidməti vərz edib o bölgələrdə hangi böyük elimiz yaşayır? Şahsevən eli ya Elsevən eli yaşayır. Qaşqayı ilə Qaşqayı eli ilə Şahsevən elinin bizə fərqi yoxdur. Şahsevən eli kimdir? Və onlar elə quya mən o cür ki deyib bir iddələri, etiqadları vardı ki, onlar Mığan Şahsevənlərindən zatları olubdu, qurabətləri olubdu. Təbii ki, təbii ki. Baxınız, əziz qardaşlar, əziz bacılar, əziz dinləyicilər, belə xidmətçi ərz edeyim ki, bir Oğuzxan var, bir Mətəxan. Biz hamımız Oğuzxanın 24 ondan törənən, ondan əmələ gələn, ondan yaranan, yaranmışlar 24 boydu. Oğuz türkləri, Oğuzxanın torunları, nəvələri 24 boydu. Şu xoşbəxtana Güney Azərbaycanımızda bu 24 boyun hamısından bizim varımızdır. Yəni mükəmməl bir Gülüstandır. 24 boyun hamısından boylar ağır nüfusuyla yaşayırlar Azərbaycanımızda. Bunların biri Şahsevənlərdir. Bunların biri, mətəbərz edeyim, Qaşqayilərdir. Baxmayaraq ki, Qaşqayilərin coğrafiyayı cəhətdən bizdən fasilələri biraz var, amma onlar bizim, yəni bizim kimi Oğuzxanın torunları Mətəxanın əskərləridir. Bizim hamımızın babamız birdir. Azərbaycan türkləri ilə Qaşqayı türkləri doğma qardaşdır. Ataları da aynıdır, anaları da aynıdır. Kökləri də aynıdır, çinar kimi minillik ağaçları, 10 minillik ağaçları da aynıdır. Aynı kültür, aynı dil, aynı can, aynı qan. Əvvələn, Qaşqayilərimiz bunu bilsinlər. Qaşqayı türkü ilə Azərbaycan türkünün zərrəcə fərqi yoxdur. Bu bir, Azərbaycan Milli Hərəkatının baxış əsasından Urmiyyə türkü, Mərağa türkü, xidməti vəzirəyim, Ərdəbil türkü, Zəncan türkü, Həmədan türkü, Təbriz türkü ilə cənubda İran adlanan coğrafiyanın güneyində və cənubunda yaşayan milyonlar Qaşqayı türklərimizin zərrəcə fərqi yoxdur. Onlar bizə candır, onlar bizə ciyərdir. Onların uğrunda, onların haqları tapdalanmasın deyə, onlar əzilməsinlər deyə, onlar məzlum vaqe olmasınlar deyə, onların qorunması uğrunda can da veririk, qan da veririk. Bunu Qaşqayilər bilsin və Bəxtiyarı lorlarına buradan uyarı veririk. Bəxtiyarı lorları mənə gələn xəbərlərə əsasən bizim Qaşqayı türklərimizi yalqızlaşdırmağa çalışırlar, təhləşdirməyə çalışırlar, vurmağa, əzməyə çalışırlar, məcburi köçkün etməyə çalışırlar. Onların
köylərin, kətlərin, yaşadığı məntəqələri təsahüb eləməyə çalışırlar. Qaşqayı qardaşlarımız müqavimət edirlər, dayanırlar, dirənirlər, mücadilə edirlər. Onların səslərini səs verməliyik. Həm Qaşqaylar bilsin ki, arxasında 35 milyon, 40 milyon başqa inadlanan zürafı yaşayan türklər var. Həm Qaşqayı qardaşlarımızın, bu doğma əzizlərimizin düşmənləri bilsinlər ki, Qaşqaylar yalnız deyildir. Qaşqaylar tək deyildir. Qaşqaylar yalqız deyildir. Bütün gücümüzlə, qansa qan, cansa can, Qaşqayların arxasındayıq və onların haqlarının tapdalanmasına izin və icazə verməyəcək, Əli qardaş. Tam doğrudur, ay düşdür. 50 milyon Azərbaycanlı qətən onların arxasındadır və onların istəkləri bizim istəklərimizdir, onların qəmləri bizim qəmlərimizdir, kədərləri bizim kədərimizdir, onların sevinci qətən bizim sevincimizdir. O cür ki, Muğan şahsəvəninə, o cür ki, Sarab şahsəvənlərinə, Meşkin şahsəvənlərinə, ondan Qaradağ şahsəvənlərinə o cür ki, bizim sevgimiz var. Elə o cür də bizim sevgimiz mütləq Qaşqayların o Rəfsəncandan tutdu ta o lorların o yaşadığı yerə qədər bizim ürəyimizdə yer salıbdır. Mütləq onların Azərbaycanlı arxasındadır və özümüzün necə o həyatımızı qorumağa çalışırıqsa elə onların da həyatı bizə ərzişli və önəmlidir. Amma bir dənə mövzu var bununla keçək, bunu istədim. Mən də bir-iki cümlə artırım buna. Buyurun. Əli bəy, gözəl açıqlarız mövzunu. Mən də toxunum bir ayrı, buna yəni, buna mərbut olan, bununla ittisalda olan bir məsələyə. O da kəngər türklərimizdir. Və köhkülüyə boyu rəhmət yasuz türklərimizdir. Baxınız, düzdür, Osmanlı hakimiyyətində Ərəb körfəzi deyil Ərəblər, Faslar deyil Fas körfəzi, Osmanlılar da Bəstə körfəzi deyirdilər. Amma yüzillər İrana hakim olan Türk xanədanları və silsilələrinin zamanında ora Kəngər körfəzi deyilibdi. Kəngər körfəzi. Nədən? Baxınız, lütfən araşdırın. Mən Tehranda Əz-Zəhra Üniversitetində tədris edirdim. Misal vururdum, dilçili tədris edirdim. Dillərdən misal vururdum. Gördüm bir xanım qız bizə bənzər Türkçədən danışır. Dedim, haralısız? Dedi, yasuc, köhkürlüyə boyu rəhmət. Dedim, nə qədən varsız? Deyə, yüz minlər. Xəbəriz var bundan. Bunları yalqız qalmağa bıraxmayacaq. Bunları yalqız olmağa bıraxmayacaq, bunları arxasız bıraxmayacaq. Baxınız, mənə əziz dostumuz Kərim Əddiyan, bir günləri xəbərim var Xuzistanda, nə qədən Qaşqayı eli var, kəngər türləri var. Dostlardan birisi Bərutistanlıydı. Deyək, xəbəriz var ki, Bərutistanda kəngər türləri var. Mən heyran qaldım. Və köhkürlüyə boyu rəhmətdə Qaşqaylar var, kəngərlər var. Bunları da unutmayacaq. Ənə aid düşdür, əlvarilər vardı. Əlvari ki, o bir dənə də filmzatda oynayıblar. Əlvarinin... Dəliyan-ı Təngistan qoydular adını. Ay, sağ ol. Dəliyan-ı Təngistan... Sən müsahibələri var YouTube-da. Bəli. Biz kökümüz tamamən... Biz Şahsəvənik, biz Şahsəvən Muğandan köçüb gəlməyik biz. Dəqiqən, dəqiqən. Yəni, bizim deyir, indi bizim dilimiz asimilə olub getsə də, genə də biz özümüzü türk sayırıq. Əladır, onları da bıraxmayacaq. Bilsinlər ki, Azərbaycan 35 milyonluq dev Azərbaycan. Bu bir ilahi gücdür. Bu bir yenilməz qudrətdir və varlıqdır Azərbaycan gücü. Göstərəcək bunu zamanında. Bəli, necə ki? Zalimlər bilsinlər. Zalimlər bilsinlər ki, zamanı gələndə çox ağır vəziyyətdə göstərəcək Azərbaycan gücünü. Azərbaycan nə sistem Bəlutistan olan kəngər türlərini, nə Xuzistanda olan kəngər və qaşqay türlərini, nə Köhkürlüyə boyu rəhmətdə olan kəngər və qaşqay türlərini, nə Fars adlı iyalətdə olan milyonlar
Qaşqay türklərini və başqa türkləri ki, İran adlanan coğrafiyanın çoxlu yerlərində vardılar, onları biz unutmamışıq, unutmayacaq. Arxalarındaydıq, arxalarındayıq. Onlara olan zülm, onlara olan icraf, bizə olan zülm və icrafdır. Onlara vuran yumruq, bizə vurulan yumruqdır. Bunu bilsinlər ki, Azərbaycan çox da gec deyil. Bu yumruqların, bu zərbələrin, bu xəsarətlərin, bu zülmlərin cavabını verəcəkdir. Bəli, düzdür. Bəli, biz də tam sizin sözünüzə qatışıram. Amma bir dənə sizin sözünüzə izafə eləməliyim. Biz də əlbəttə bunu xidmətçə ərz eləyim. Əvvəldə ərz elədim ki, bizim bu veriliş diyaloq verilişidir. Diyaloq aparırıq. Burada elə dərdləşirik. Ay düşdür Çehriqani ilə. Burada sözlərimizi, problemlərimizdən söz açırıq. Bu körpəz Şahabbasın adınla, elə Bəndər Abbas ki deyirlər, Şahabbasın adınla bura şəkil tapıbdır. Və buranın adı əvvəlcə Şahabbas dövrünə qədər və Şahabbası Cenburun olubdur. Həmin farslar döndəribdir, Qənbirun deyirlər tarixdə. Doğru. Bu Cenburun olubdur. Cenburun da bilirsiniz ki, bir türk kəlməsidir, bir türk sözüdür. Ancaq bunun adı, tarixi adı belə hallanıbdır. Ay düşdür, çox sağ olun, gözəl danışığınız üçün təşəkkür edirəm ki, gözəl məlumat verdiniz. Amma bir icazə versəz, bu 31 dekabrı da mən bir 2 dəqiqə, 1 dəqiqə işarə edeyim. Buyurun, buyurun. Düzdür bunun, bundan 2 gün ötür, 2 gün geçir ama ey böyük millət, ey uca millət, ey şərəfli və cürətli, cəsarətli millət, ey dəfələr üstündə gün batmayan imperatorluqlar quran millət. Amma yüzlə yaxındır ən ibtidai haqlarından məhrum olan millət. 1828-dən SSR-nin əlbəttə o zaman Tezar Rusiyasının yaratdığı tikanlı telləri 1989-da rəhmətli Elçi bəyin yaratdığı sərhəd hərəkatı bahis oldu ki, o taylı, bu taylı azərbaycanlılar sınırlara, mərzlərə, yəni düşmənin yaratdığı sınırlara, heç zaman arazi azərbaycanlı özünə mərz, sərhəd və sınır qəbul etməyibdi və qərar verməyibdi. Düşmənlərimiz zülmünə, bilin, Qacar zamanında minlər Azərbaycan türk əskərini ruslar öldürərək bu sərhəddi Qacar hakimiyyətinə və bizlərə təhmil eləyibdi. Və nə yazıq ki, bu günlərdə ora sərhəd kimi görünür. O tayda 10 milyondan çox Azərbaycanlı, bu tayda 35 milyondan çox Azərbaycan türkü hala eləyənməyibdi. O düşmənin yaratdığı, bir milləti böldüyü, bir vətəni parça-parça etdiyi o düşmən sərhəddini oradan qaldıra. Düşmənin yaratdığı mərzi və sərhəddi oradan qaldıra. Hər halda Allah rəhmət edəsin Əbülfəz Elçi bəyin böyük ruhuna, ruhu şad olsun və əlbəttə o zamanlarda da 1991-də də rəhmətli Heydər Əliyev Naxçıvan parlamanının sədri idi. Rəhmətli Əbülfəz Elçi bəyin yaratdığı sərhəd hərəkatından işi geçirdi ki, rəhmətli Heydər Əliyev o günü, o günün, yəni o hərəkətin başlandığı günü 31 dekabr, 31 desember, yəni miladi ilin son gününü dünya azərbaycanlıları həmrəylik günü olaraq rəsmini tanıdılar. İndi adını qoya bilərsiniz, dünya azərbaycanlıları səs birliyi günü, dünya azərbaycanlıları oy birliyi günü, dünya azərbaycanlıları həmrəylik günü, dünya azərbaycanlıları daha türkcə dayanışma günü, fərq eləməz. Bu günü unutmayacaq, üstündən 2 gün geçir, unutmayacaq və düşmənin bizə heç bir millət tarixdə qəbul eləməz, düşmən gələ bir vətəni parçalaya, düşmən gələ bir milləti parçalaya
ve düşmən bu milleti parçalarından sonra aralığında sert karar verə ve çanlı tellə yarada ve onlar o cür qala. Neden? Ey böyük millet, lütfen oyanalım. Milletimiz, ey ben defalar demişim, 35 milyon milletin 7 milyon evi var. Ve 7 milyon evde en azı 5 nefer yaşayır. 7-5-35, 35 milyon. Bu 5 neferlik ailede en azı bir oğul ya kız milletçi hareketçidir. Ya olmalıdır. Olmalıdır. Bu olar 7 milyonluk bir ordu. Bunların her biri bir güneş olmalıdır. Bunların her biri bir şem olmalıdır. Mum olmalıdır. Meşel olmalıdır. Ve bize yarattıkları düşmanlarımızın, Rus'un, Fars'ın ve İngiliz'in bize yarattığı zulmet ve karanlığı yarıp geçmelidirler. O karanlık ve zulmeti ışığa ve nura çevirmelidirler. Yani milletimizi uyatmalıdırlar. Yani uyattıksa da milletimizi örgütleştirmelidirler. Mutşekkil edemelidirler. Teşkilatlandırmalıdırlar. Ta lazım olan dedik, vatan ve milletin varlığı ve sağlığı için kansa can, kansa kan, cansa can. Bunu yiğitlerimiz 44 günlük geçen il Qarabağın vatan savaşında verdiğimiz şahitlere benzer şahitlerimiz olacak. Gerekirse bu fedakarlığı eləyəcəyik, bu canı ve kanı verəcəyik ve vatanı bütövləşdirəcəyik ve milleti de bütövləşdirəcəyik. Amandır bunu gelecek nesillere saxlamayalım. Geçi yeter. Babalarımız çalışıblar o müşkül həll eləsinler. Düşmən icazə ve izin vermeyip. Ama indi biz çoxalmışıq, güclənmişik, uyanmışıq, dostumuzu tanıyırıq. Eğer varsa düşmənleri tanıyırıq. Mütşəkkil olmalıyıq, mücadiləni başlatmalıyıq ve vətən ve milletimizi kurtarmalıyıq. Düşmənlərin tapmağı sönülgəsi altından. Buyurun. Bəli, ayı düşdür. Mən belə danışdınız, məni köyrətdiniz. Amma 70 ilə yaxın siyasi sərhədlər bizim aramızı kəsə bilmədi. O sərhəddə dayanıb xatirələr canlandı gözümün qarşısında. Axı siz axı sərhəddəsiniz. Saya saya. Siz sərhəddəsiniz. İnsan ayaq qoyur aya. Niyə bu taydan o taya? Keçəmirəm araz. Hayat belə gətirdi, bir zaman o taydan durub bu taya baxırdıq. İndi də durub bu taydan o taya baxırıq. Görün taliyə bax, görün nə qədər biz əzab çəkmiş millətük, həmişə ürəcimiz parçalanıb, həmişə ürəcimiz dağlanıb. Amma yenə də umudla yaşayırıq ki, nə olardı ayı düşdür? 50 milyon Azərbaycanın prezidentini salardık qabağımıza. Deyərdik apar Ərç qalasında o Azərbaycanın bayrağını vırcınan bir də bu qurbətlər, bu həsrətlər olmasın elimizdə. İnşallah o günü... O günlərdə olacaq. Görəcək o günləri. Olacaq o günlər. Görəcək o günləri. Ölmədən o günlər olacaq. O günləri biz bayram tutacaq. Olacaq inşallah. Allah bizə o qədər ömür versin ki, o günləri biz görək, ondan sonra da ölsək, ölmüşük. O günlərin umudu ilə biz yaşayırıq və mütləq biz Təbrizə gedəcəyik. Çox başı uca, əlimizdə Azərbaycan bayrağı. İnşallah. Əli, əziz, Əli bəy, çəkcə edən bu gözəl, çox belə səmimi, içdən, bu güzel programımız için ve açıklamalarımız için ben bir mühim noktada siz de işaret etmiştiniz. Ona ben işaret edeyim. Traktör meselesini. Traktör meselesini. Bakınız azizler, traktör bir yalnız futbol takımı değildir. Traktör 35 milyon mezlum milletin harayıydı. Traktör 35 milyon mezlum Azerbaycan Türkünün boğulmuş halinde olan feryadıydı. Rejim hiçbir imkan koymur elimizde kalsın. İrana hakim olan faşist ve rasist mulla rejimi icaze vermir Azerbaycanlının bir gurur duyacak bir varlığı olsun.
Azerbaycanlının bir feryat edecek, bir çığıracak, bağıracak bir ne diyorlar mikrofonu, tribün olsun. Ne kalmıştı? Her yeri üzümde kapadılar, bağladılar. Babeh kalası duran kurultaylarımızı lerbelediler. Koymadılar bu millet hatta çölde, dağda bile geçsin. Feryat çeksin, bağırsın, çağırsın. Bir traktörümüz vardı. Traktör timi. Bu traktör hatta yadızda olsa nesil kabak birini çıkırdı. Sipahanla son yarışta, son müsahibede Sipahani, İsfahan'ın Sipahan timini şikast vermişti, yenmişti, mağlup etmişti. Daverin ihaneti, bilirsiniz muhakim olundu. Daverin ihanet ve hıyaneti, şerefsizliği ve satkınlığı bahis oldu ki traktör timini uduzdurdular. Mağlup hala çevirdiler, getirdiler ve Sipahan oldu birinci, traktör oldu ikinci. İndi bakın görün traktör hardadır. Ben baktım bugün. Traktör dipten ikincidir. Baştan değil. Dipten ikinci timin imtiyazı puanı 11'di. Traktörün de 11'di. Bakınız düşman icaze vermiş. Mezlum milletimizin o sinesi pattır. Göğsü pattır. İçerinde hasret, içerinde olan özlem, o zulmülerin baskısı, fişarı, depresyonu patladır milletimizi, gençlerimizi. Bunlar gelip bağırırdılar. Ne mutlu, ne mutlu Türk'üm diyene. Haray, haray, ben Türk'üm. Azerbaycan bir olsun, merkezi Tebriz olsun. Ve bunlara benzer mukaddes ve kutsal milli şuarlar verildiler. Ve traktura, traktorla gençlerimiz gurur duyurdular. O traktoru bugün getirip bugünlere çıkarıblar. Azizler, traktoru yalnız bırakmayın. Sipah kontrolünü alıp, rejimin muzdurları traktoru satın alıplar, kontrolünü alıplar ve traktoru cümbecün düşürürler. Traktorun değerin, etkisin, nüfuzun, ağırlığın, milletin ona olan sevgisini çalışırlar, mehbir ibadan yaparsınlar ve tehce olan tribunu da, mikrofonu da, bağıran bir merkezi de, çığıran bir merkezi de pattır bu millet zulmüden, pattır bu millet özlemden, hasretten, pattır bu millet derdinden, musibetten, ağrıdan, sancıdan. Bunun bir bağıran yeri vardı. O da traktör takımının müsabakalarında orada gençlerimiz çığırırdı, bağırırdı, sinesini boşaldırdı. Elimizden almaya çalışırlar. Lütfen traktörümüzü yalnız bırakmayalım. Lazım olan fedakarlığı eleyelim. Emek lazımdı verelim. Fedakarlık lazımdı eleyelim. Silahsız mücadele lazımdı eleyelim. Ve traktörümüzü icazə vermeyek. Bu alçak, faşist ve rasist mulla rejimi məhvedib aradan apara. Buyurun Əli Bey. Ay düşdür. Çok sağ ol gözəl izahlarınız için. Ama bir önemli mozuya istəyirəm qaydan. Bu önemli mozu bizim bugün xüsusilə Clubhouse'da və fəzai məcazidə çox belə cad olur ki, siz niyə Azərbaycan Respublikasını bu qədər müdafiə edirsiniz. Niye Azerbaycan'ın güneyi bu kadar Azerbaycan belə də çatqınlıq olar, belə də cad, belə sözlər və belə ifadələr cad olur. Birinəri düşdürülən bu məsələyə açıqlıq gətirir. Mən qoy fikrimi əvvəl üzr istəyirəm. Deyim, ondan sonra siz buyurun. Mən 2-3 dəqiqədə bitirəcəyim. Əziz millətim, əziz xalqım, əziz Azerbaycanlılarım, hər kim bu hərəkətin fikrinə, düşüncəsinə tanışdısa, mütləq bu bilər ki, niyə bu sevgi hardan doğulur və hardan gəlir ortaya. Mən 1357-ci, 54-cü ildən bu yana bu hərəkətdə olmuşam. Rəhmətlik Əli Təbrizi ilə olmuşam, rəhmətlik Düşdür Nitqi ilə olmuşam, hətta
Bu televiziyanın müdürü ağaya düşdür Kamrani ilə bircə getdik. Rəhmətlik düşdür nitki onda vəfat etmişdi. Getdik bahəm evinə. Xanımı qarşıladı, xanımı məni görən əmin ağladı, dedi ki, sən indi niyə gəlirsən bə, düşdür yoxdur, düşdür olanda tez-tez gəlirdin, niyə indi belə az gəlirsən bizə filan birman, düz deyirdi, mən bəzi məsələlərdən dolayı onların evlərinə gedə bilmirdim. Onun bir dənə işi var idi, ayı. Düşdür Kamranini məsləhət bilmişdi ağayı düşdür bir nəfər bahəm biz getdik ona ağayı düşdür Kamranı dedi. Yəni mənzurum budur. Bu hərəkəti bilən adamlar, tanıyan, hətta Salamullah Cavid'dən Həsən bəy Məclisadənin təvəssütundan tanış olduğum, tez-tez görüşürdük, ay Fərzani ilə tez-tez görüşürdük, ay düşdür Sədiq ilə görüşürdük. Bir dənə mövzu var idi. Azərbaycanın ayı düşdür də şahiddir. Hər yanda səhv desəm, tüm canlı tarixlərimizdən biridir. Hər kim bu hərəkəti tanıyırdı və hərəkəti bilirdisə, heç istiqlaldan, heç federalizmdən də müdafiə etmirdi. Sadəcə bir dənə muxtariyyətdən, o da peşəvərinin o təsiri altındakı burada muxtariyyət ya Əncümənhai əyalətidən, vilayətidən danışılırdı. Nəhayət. Bu açıq bir mövzu idi ki, Azərbaycan müstəqil olandan sonra bu istiqlal məfkurəsi bizim millətə, bizim xalqımıza, bizim aktivistlərimizə, məxsusən Düşdür Çehrəqanı kimi şəxsiyyətlər onlardan təsir alıb və ortaya gəlibdilər. Səhnəyə gəlibdilər. Biz əgər bu günləri Azərbaycanın istiqlal məfkurəsini ortaya qoymuşuqsa, o Azərbaycan Respublikasının yaranmağının nəticəsidir. Və onun təsirindən biz duyğulanıb bu məfkurəni ortaya qoymuşuq. Və bu hərəkətin babası, atası bu məfkurənin yaradan insan kim idi? Elçi bəy idi. Və onun üçün bu günləri biz o Azərbaycanın dövlətçiliyini hər kim olarsa biz onu müdafiə etmək qəsdindəyik. İndi ola bilər çoxlu problemlər olar. Ola bilər məsələ bu bizə önəmli deyil. Vəxti Paşinyan gəlir. İran hakimiyyəti onu bağrına basır. Biz ürəyimizə basarıq Azərbaycan Respublikasının prezidentin. Biz belə onu müdafiə edərik ki, elə bil Məhəmməd Əmin Rəsulzadə gəlib. Hər problemi biz qoyuruq kənara. Hər nə olur olsun. Bu bizim ideyamız, bu bizim fikrimizdir, bu bizim düşüncəmizdir. Niyə? Azərbaycan Respublikası bizim babamızın və fikrimizin ocağıdır. Hətta inqilab məşrutiyyətdə, hətta sosial demokratlar da bunu bizə sabit edibdir. Bizim keçmiş tariximiz inqilab məşrutiyyətin bu kişi onun tarixini gəzə bilir. İnqilab məşrutiyyətin fikri düşüncəsi o taydan bizə gəlibdir. Heydər Əmioğlular ondan bütün o orada yaşayan Məhəmməd Səid Ordubadidən ondan bütün insanlar içi sosial demokratlar içi gəlmişdi ora və Molla Nəsrəddinin təsirini biz aydın aşkar zatda görürük. İnqilab-ı Məşrutiyyətdə görürük. Mirzə Cəlil Məhəmmədquluzadə əlində qələm Təbrizə kimin ayaq yalın baş açıq gəlir. Həmidə xanımdır kabində.
Buyurun ağay düştür sizden. Çok teşekkür ederim. Sağ olun, ben zannederim zamanımız da azalır. Ben bir iki noktaya da işareliyim. Birisi budur ki... Siz bu hafta sizi istemiyorsunuz söz danışasınız. Ben siz bakın Ali Bey, güzel açıkladınız. Çok mantıki ve edebi ve... Sehvilerim olsun. Her ahlakı açıkladınız güzel. Milletimiz bunları eşidir, analiz edir ve güzel mətləblər, gerçek mətləblər açıkladınız. Ben sizin için açıkladığınız mətləblər o kadar güzel idi, o kadar mənadar idi, anlamlı idi ki, istemiyorum ki daha da... Biz vaxt... sizden öğrenmişiz, ay düştü. Lütfüz var, lütfüz var. Lütfü, İttifakən o böyüklər ki adapardınız. Ben de deyim Allah rahmet eylesin, rahmetli. Tehran'da ben ki 6 il kaldım, ders okuyordum, tədris edip danışqahda. İlk bilirsiniz Təbriz'de 1368'de Doktor İrandus zəng elədi mənə. Doktor Seyfulu Reis danışqahdı, Doktor İrandus Reis danışqahdı. Çehreqani, o dərxast elədiyin, istədiyin, tələb etdiyin, üstündə işlədiyin 2 saatlik həftədə Türkçə klasına izin verildi. Onu gəlin onu tədris edin. Mən hər həftə gəlirdim, uçağla cümə axşamı tədris edirdim, cümə axşam dönürdüm Tehran'a. O klası ilk dəfə Təyyəb Müdərris danışqahında Tehran'da biz açdıq və mən tədris edirdim. Ali bəy, xoşbəxtanə müvəffəq ola bildik, indi icazə verməzlər. Heç ondan da bir il sonra icazə vermədilər. Ustad Fərzanəni mən xidmətinə yedirdim, dəvət edib gətirirdim klasda, konferans verirdi. Məlumat verirdi, bilgi verirdi, uyadırdı Azərbaycanlıları Tehran'da, 30-40 nəfər klasımızda öğrencimiz var idi. Əlbəttə bu, nə deyirlər, fok bərnama bir klasıdır da, herkes istəsəydi gəlirdi. Ve rəhmətli döktür heyəti, dəvətlərin dəfələr gəldilər, sağ olsunlar. Orada da orada konferans verdiler, bilgiləndirdilər dostlarımızı. Doktor Hüseyin Sədiqdən adapardınız. Allah uzun ömür versin. Onu da mən dəvət elədim, gəldilər, konferans verdiler. Allah qalanlara uzun ömür, sağlıqlı uzun ömür versin, gidənlərin də uca ruhlarını şad eləsin. Əziz böyük millət, bilirsiniz, çətin yolları ancaq yiğitlər, çətin yolları ancaq, zorlu yolları ancaq yürəklilər yürüyə bilər. Sən bunu tarix boyu dəfələr sabit edəmsən. Son babamız Məmməd xan Qacar 400 savaşdan sonra, kiçik, böyük və orta savaşdan sonra minlər türk əskərini şəhid verəndən sonra Qacar imperatorluğunu qurmuşdu. Təbəssüf buyurursunuz və Nadir Şahlar və keçir Səfəviyyələr, Şah İsmaillər və Şah Abbaslar çoxdur. Yəni, o qədər böyük sultanlarımız var ki, milyonlar kilometr mürəbbə, kvadratır metr, kare əraziyə hökum sürüblər, ədalətlə. Sən eləyə biləcəksən ki, bu tikə-tikə olunmuş, parça-parça edilmiş vətəni və milləti birləşdirəsən. Lütfən buna ciddi qərar ver, lazım olan bədəl ödəməyə hazırıq. Cansa can, qansa qan, vətən və milləti birləşdirmək bizim şərəf və namus borcumuzdur. Vətən və millət borcumuzdur. Bunu lütfən gələn nəsillərə saxlamayaq. Bu faciəli durumu, vətənin tikə-tikə parça-parça olunmasını, millətin tikə-tikə parça-parça bölük-bölük olmasını lütfən lazım olan bədəli ödəyək və bu böyük problemi gələn nəsillərə saxlamayaq. Məmməd Akifin bir İki beyt şeiri var düşdü adıma. Deyir ki, ben əzəldən, millet belədir, biz beləydik. Ben əzəldən bəri hür yaşadım, hür yaşarım. Hangi çılgın bana zəncir vuracaqmış, şaşarım, təəccüb edərim. Azərbaycan türkü əzəldən hür yaşayıb, özgür və bağımsız yaşayıb və yaşayacaq. Hangi dəli, hangi aptal və əhməq benim qollarımı, ayaqlarımı zəncirləyəcək. Təəccüb edərəm deyib buna. Buna hazır olun lütfən. Bir də Əli bəy, bir nöqtə qaldı, mən ona da işarə edeyim. Bir Ağa Məhəmməd xandan mən bir dənə... Təhvi dəqiqə. Təhvi dəqiqə. Əzizlər, bilirsiniz ki, mənim də şeirlə əlaqəm var və bu poemanı mən dostlarımız köməkliyinlə sərdərinin, baharın, öyrənbarın uşaqların vasitəsilə mənim elim, mənim yolum poemasını yazdıq, çap elədik. Bundan məsələn mən xidməti vəz edeyim. Təh sizə bir
Ben size 2-3 dörtlük kıtmetize okuyorum. Buyur. İndiki durumumuzdan bura rast geldi. Bura rast geldi. Ben milliyetçi hareketlere deyirəm. Deyirəm ki, Mahmud oğlum, özüm özümə deyirəm. Çatmışam özüm özümü kürsünün üstüne koymuşam. Özüm özümdən danışıram. Mahmud oğlum, sıxılma sən, möhkəm dayan. Yıxılma sən, yax düşməni, yaxılma sən, Türk elləri, bizim ellər. Mahmud oğlum, naçar qalma, yüreğinə kədər salma, ağlarında heyva alma, Türk elləri, bizim ellər. Hərəkətlərə mu deyirəm, ha, burasın özəlliklə. Mahmud oğlum, yolun uzun, namərd insan bilməz duzun, əriyəcək qalın buzun, yəni o zülmət məhv olacaq və hər yer ışıq və nur saçacaq. Mahmud oğlum yolun uzun, namərd insan bilməz duzun, əriyəcək qalın buzun, Türk elləri, bizim ellər. Mahmud oğlum işin çətin, qalmayacaq yağın ətin, indi olar hiss edəcəm. İllər boyu qüvvətdə bunları mən, Əli bəy, bizə taylar hiss edirik. Mahmud oğlum işin çətin, qalmayacaq yağın ətin, olmalısan sabir, mətin, Türk elləri, bizim ellər. Mahmud oğlum çığır bağır, qulaqları elin ağır, düşmən sənin südün sağır. Yəni əməyini sağır, əməyini əmir, bir zalı kimi, sülük kimi. Türk elləri, bizim ellər. Və mənim də şeirlə, poema ilə əlaqəm var. Amma dostların birisi mənə mesaj kimi, məni müqəssir görmə. Baxınız, mənə yüzlər Instagramıma mesaj gəlir. Təhcə körpüdür ki, içərilə irtibatımız var. Mənə bəzən kiçik paraqraflar göndərirlər. Bəzən yeni şeirə bənzər şeir göndərirlər və mətləblər göndərirlər. Mən sizdən istifadə edirəm. Baxınız, mənə yazmırsınız ki, bu kimincidir. Mənə yazmırsınız və yazmayın da. Və məndən istəməyin ki, mən deyim bunu məsələn, Mahmud Əli Çehrəqanı göndərdi Təbrizdən. Nədən bu mən açıqlamalıyam? İttilatlar istəyir. Və mən hətta yazsaz ki, bu Həsəninkidir, Hüseyninkidir, mən o açıqlayamaram. Bunu Həsən Hüseynzadə göndərdi mənə, Ərdəbildən, kiminkidir, Abbas Muhammedininkidir. Mən bunu açıqlayamaram. Burada bir şeir, dostların birisi şeirə bənzər bir mətləb göndərmişdi. Mən dedim, mesajdır bu. Göndərən adı məndədir. Yazmayıb bu kimindir. Mən də bunu biraz, çünkü məndə də şairlik var bir az, zəif də olsa, onu biraz istah elədim, adını da qoydum, yetər özləm, yetər həsrət acısı. Oxudum. Dostlarım bir yazıb ki, bunu sən niyə öz adım oxudun? Mən öz adım oxumaram. Öz adım oxumadım. Bunu dostlar mənə mesaj kimi göndərdi və yazmayıb bu kimindir və ya kim yazıb kimə. Mən oxuyandan sonra birisi yazıb ki, niyə bunu dəyişdin, öz adıma oxudun. Əzizlər, mən öz adımı oxumadım. İndi də burada bir beytini oxuyacağam və deyəcəyim ki, bu mənimki deyildir. Bir gün gələr, bulanıq sular durular, araz üstə yüzlər körpü qurular. Bu mənim deyildir. Bu içəridə olan əziz şairlərimizin biri sizinkidir ki, bir ayrı fədakar hərəkətçinin barəsində deyibdir. İstərim ki, Əli bəy, söz yeri qalmasın. Çox sağ ol, təşəkkür edirəm, ayə düşdür. Buyurun, sizə programımız sona çatır. Amma bir dənə Ağa Məhəmməd Xanı Qacardan, o dahi insandan, o şərəfli insandan söz açdınız. Onun bir cümləsini mən deyəcəyəm. Ondan sonra programımızı bitirəcəyik. Buyurun. Əziz, hörmətli düşdür. Bir dənə kitab İranda yeni nəşr olunubdur. Bu kitabın adı İraniyyət, Milliyyət, Qomiyyət. O kitabı yazan
Əsgər Şirazidir. Hər kim bizim səsimizi eşidir, xüsusilə Güney Azərbaycanda yaşayan millətimiz xahiş edir bu kitabı alsınlar, oxusunlar. Bu kitab biri də nasionalizmi İrani bir kitabıdır. Çox gözəl onda, bu hər iki kitabda gözəl zatlar vardı. O kitabları mən gələn verilişdə inşallah sizi elə aid düşdürünən bahəm onu göstərərəm və onun paragraflarını sizə oxuyaram. Amma Ağa Məhəmməd Xan Qacarın ərz elədim Əsgər Şirazi İraniyyət, Milliyyət, Qomiyyət adındakı kitabı vardı. Orada bir dənə cümlə Ağa Məhəmməd Xan Qacardan nəql eləyir. O çox önəmlidir. Görün nə vaxt deyir? Deyir, farslar hakimiyyətə gəlmək üçün çalışırlar. Ağa Məhəmməd Xan deyir bunu. Ağa Məhəmməd Xan, bəli. Kitabın mənbəyi deyirəm. Onda bəs əsirlər öncədən bunların planları varmış. Ağa Düşdür. Bu məsələ Rıza Şahı biz görməməliyik. Dövran-ı Səfəvidə o bəstərsazi bəstərsazi fərhəngi başlanıbdır. Şərqşinasani qərbi hücum gətiriblər, bizə tarix yazıbdılar. Məqsud dərvişi bəradəran-ı Şirli, Şirli qardaşları İngilizdən. Məqsud dərvişi gətirirlər zada Şah Təhmasibin sarayına və tövsiyə edirlər bu qalsın, bu mərəkə açmaq üçün buna ona görə məclisi deyiblər və məclisi əvvəl, məclisi dövvüm Bəharul Ənvəri yazan həmin bu ingilisin məmurları yazıbdır və mollalığı nə Lobnandan, bəlkə Hindistandan bunlar gətirib bizə zad eləyiblər. Tarixi ruhaniyyəti bizə təhrik eləyiblər. Tarixi ruhaniyyəti biz vurun internetdə bunu, search eləyin, xahiş eləyəm, oxuyun. Doğrudur. Onun üçün Ağa Məhəmməd Xan Qacar sərsilsiliyi dudmanı Qacar o bunu pişbini eləyibdi, bunu görübdü ki, farsların nə planları var. 300 il təqribən qabaq, öncə. Bəli, deyir, bunlar qudvət-i siyasiyə gəlmək üçün bunlar çalışırlar. Bəli, bunu mən özümdən nəql eləmirəm. İraniyyət, milliyyət, qomiyyət, Əsgər Şirazi bunu yazıbdı. Ki, dost deyil. Dost da özdə. Dost qələmi deyil. Deyir, bu özü farsdır, bu Şirazlı adından məlumdur bir dənə Şirazlıdır. Amma çox düzgün bir əsərləri düzgün bir tarixçidir. Bu gözəl yazıbdır, çox da uzun zamanda yox. Neçə il bundan qabaq bu kitab çap olubdur, təzəlikdə də təzdidi çap olubdur. Onun üçün, əziz millətimiz, bu planları ki, farslardan biz görürük, bu planların tarixi sabiqələri vardır. Sağ olun, ay düşdür. Əgər bir dəqiqədə bir sözünüz varsa xahiş edirəm, buyurun, xudafizləşəm xalqımızdan, millətimizdən. Hər şey gözəlidir. Sağ olun, var olun, istifadə edək. Umuram ki, bu proqramımız çox, nə deyərlər, naçiz bir köməkli etsin millətimizə və hərəkətimizə. Sağ olun, var olun. Əziz Əli bəy, ümidimizi itirməliyik. İnanc biz umudla yaşayırıq. Yaşayırıq ki, o günü görə Azərbaycan bayrağı Təbrizdə qaldırılıb, ondan sonra da ölsək də öləcək. Hələ yapışıb, Azərbaycan prezidentin qabağımıza salıb, deyəcək, yer irəli, yer içi, yer dayanma. Əli bəy, mütləq o da dayanmayacaq. Qurtuluşumuzu mən görürəm. Bu yolun sonu ışıq saçır. Sanki gün yolun sonu günün çıxış yerinə, tulu çıxış yerinə varırıq. Qutulacaq, buna inanırıq. İnanırıq və ümidimizi də itirməliyik. Həm inanc, həm ümid. Bunlar nəyə doğar? Ana. Ana inanc, ata ümid. Nə doğar?
qələbə və zəfər. Qələbə və zəfər bizimkidir yaxın gələcəkdə. Yəni, Güney Azərbaycanınkidir, Kuzey Azərbaycanınkidir və bütün Azərbaycanın və onun böyük 50 milyonluq Türkiyə. Əziz millətimiz, bizi izləyin, gələn görüşlərə qədər sizi Allaha tapşırıram. Sağ olun, sağ qalın.